Hamının bildiği və əminəm ki, heç bir zaman mübahisə predmeti olmayan bir ifadə var. Biznes komanda işidir və yaxud böyük nəticələri əldə etmək üçün mütləq sən tək deyil, komanda şəklində fəaliyyət göstərməlisən. Əlbəttə bu belədir. Əlbəttə komanda bizim hansısa bir hədəfə getməyimizə ən sadə, ən düzgün yollarından biridir. Yəni komanda qurmadan zaten uzun müddətli biznesdən söhbət gedə bilməz. Ancaq burada komanda qurmaq dedikdə, komanda işi dedikdə biz bir şeyi düzgün şəkildə başa düşməliyik. Komanda eyni işi, eyni istiqamətdə görmə prosesi deyil. Komanda vahid hədəfə gedəcək bir işi müxtəlif insanlar tərəfindən özlərinin güclü tərəflərini birləşdirərək həyata keçirmə prosesidir. Yəni, komandada bir işi mükəmməl edə bilən iki nəfər olduğu zaman əslində bu komanda olmur. Bu, sadəcə təkrarlanma prosesi olur. Komanda odur ki, sən hansısa bir hədəfə doğru gedirsən və bu hədəfə doğru getdiyin zaman sənə müxtəlif biliklər, sənə müxtəlif informasiyalar lazım olur. Bu informasiyaların nə isə səndə olur, nə isə səndə olmur. Bax, komanda işi ondan ibarətdir ki, sən öz ətrafına özünün zəif tərəflərini doldura biləcək insanları toplayırsan. Bunun üçün, komanda işi üçün əslində sənin bilməli olduğun birinci kriteri ondan ibarətdir ki, sənin özünün hansı güclü tərəflərin var. Sən öz güclü tərəflərini təyin etdikdən sonra öz yanına, öz ətrafına toplayacağın və yaxud kiməsə qoşulacağın insanlar səni təkrarlamalı deyil. Heç də o demək deyil ki, komanda sənin xoşuna gələn insanlar olmalıdır. Qətiyyən yan yox. Məsələn, bir futbol düşünün. Düşünün ki, futbolda 11 oyuncunun 11-i də qol vurandır və yaxud 11 oyuncunun 11-i də müdafiəçidir və yaxud 11 oyuncunun 11-i də sağ cinahda futbol oynayır. Mümkün deyil. Eləcə də biznes də elədir. Sən daim marketoloqlarla, daim istehsalçılarla, daim maliyyəçilərlə, daim argecilərlə birlikdə olmağın mümkün deyil. Sənin güclü biznesinin qurulması üçün sənin özünə oxşamayan, lakin kifayət qədər effektiv olan insanlarla əhatə edilməlisən. Bu əhatənin kökündə o durur ki, sən özünü tanımalısan, sən özünü bilməlisən, sən özün şirkətində hansı funksiyanı daha yaxşı həyata keçirəcəyini bildiyin anda öz zəif tərəflərini dolduracaq insanları ətrafına toplamalısan. Komanda heç bir şəkildə dostluq deyil, komanda sənin səndə olmayanları tamamlayacaq insanlarla bir istiqamətdə bir hədəfə getmək yoldur. Yəni, məcazi dildə desək, belə obrazı götürsək, komanda avtobusda müxtəlif insanların bir istiqamətdə hərəkət etməsidir. Bu prosesdə hərə öz katkasını verir. Bu zaman avtobus, bu zaman yolunuz daha sürətli olur, daha düzgün olur. Ancaq hərənin əslində öz işi var. Səninlə söhbət etmək çox xoşdur. Arzu edirəm ki, biznesində səni tamamlayacaq komandanı qura biləsən. Arzu edirəm ki, komandanın hesabına biznesin daha da güclənsin. Uğurlar.